Aha, deməli x, məsəl üçün modulda x - 3-dən, tutaq x - 3, e, x - 3 çıxır və ya hətta modulda 3 - x-dən e, əksi çıxır, görürsüz də? Deməli, əgər bunu özü çıxıbsa moduldan, deməli bu müsbətdir ki, özü çıxır. Yəni x çıxı - 3 nədir burada? Müsbətdir ki, 0-dan böyük bərabərdir ki, özü çıxır. Burada baxırsınız, əksi çıxır, görürsüz? Yəni yeri dəyişib çıxır. Yəni e, biz bilirik ki, moduldan çıxan cavab müsbət olur. Yəni x-sı üçün 0-dan böyük bərabərliyi cavabıdır. Aydınla? Yaxşı. İndi yəni həmin misaldır. Budu da həmin misal olar. İndi bunu necə eləyəcək sizcə? Necə eləyəcək ola bilər? Kim fikirlə? Çiq keçəcəyi. Çiq keçəcəyi. Nə? Çiq keçəcəyi x kvadrat - x - 12-ni. Bəli, yerin dəyişib. Ya elə baxmı olar və ya hətta ki moduldan çıxan cavab həmişə müsbət olar. Elə moduldan çıxan cavabı birbaşa 0-dan böyük bərabər götür. Yəni bunu 0-dan böyük bərabər götür cavab olacaq. Və ya oxtad ki sən deyən kimi də yaza bilərsən. Yəni x kvadrat - x - 12-nin 0-dan kiçik bərabər götürə bilərsən. Yəni məqbuldur, mənfidir ki bu yer dəyişib, da? Də. Aydın oldu, mən elə məsəl istədim. Yəni bunu baxın, burada mənfiyi qabağa çıxardım da belə oldu da x kvadratı - 12 - x siz x-i yazaq 10 formada - hə, 12. Yəni görsən burada iki ifadənin yeri dəyişib lazımdır. Qabağa mənfi çıxarıb artıq çıxırsam da qabağa. Yəni qarşıya mənfi çıxmışdı. İndi yekunlaşdırsaq, e, bir az çox danışdıq sual ətrafında. Bunu yekunlaşdırsaq, qısa olaraq bu sualın həllini desək, qısa konkret Əgər baxın, təkrarlayaram. Əgər moduldan özü çıxıbsa, özü çıxıbsa. Çıxan cavab sıfırdan böyə bərabərdir, qısa konkret. Və ya da moduldan əgər əksisi çıxıbsa, yəni yeri dəyişib çıxıbsa, çıxan cavab yenə yəni sıfırdan böyə bərabərdir. Qısa, ə, yəni nə vaxt özü çıxsa, birdə əksisi çıxsın. Yəni yeri dəyişib çıxsın, bu qədər. Yenə yəni, burda baxaram ki, əksisi çıxıb, yəni mən qabağa mənfi çıxaranda baxsın ki, əksisi çıxıb. Bunun sıfırdan, deməli böyük bərabər götürüb aləcəyiz. İntervallar metodu ilə bunu həll edəcəksə cavab çıxacaq. Aydın olur? Yaxşı. Zəhraxan intervalar metodu ilə edə bilirsən? Bunu həll etməyə bacararsan? Bu misalı bərabərsizliyi. Ə, xeyr, müəllim. Tamam, yaxşı. البسطəliklərini başa düşürsən burada? Yəqin ki, yox. Çünki Artıq səni yormuş. Necə? Başa düşdüm, Məlim, dediyinizi. Tamamdır. Demək, tənliyi həll edin. Baxın, moduldan özü çıxıb, görürsüz? Yəni x kvadrat üstə 5x - 6 özü çıxıb, olduğu kimi. Nə olacaq? Çıxan cavabı, yəni x kvadrat üstə 5x - 6-nı 0-dan böyük bərabər götürüb həll edəcəyik, bu qədər. Yəni əgər bax nə vaxt özü çıxsa, bir də əksi çıxsın. Çıxan cavabı 0-dan böyük bərabərlə cavabdır. İntervallar metodlu həll eləyəcəyiz. Davamını, davamını demirəm, çünki demişəm də onu. 3 saniyədan saniyə, səhv izah edirəm. 131-i eləməli mən izah səhifə olaraq. 1 saniyə mən 131 tapdım. Gəldik 45 nömrəli sual. Bu da keçənə və izah etdim sualların oxşarıdır. al baxaq. A parametrin hansı qiymətlərində üçhədlici ixtiyarı x üçün müsbət qiymətlər alır? Baxın, yazıb ki, A parametrin hansı qiymətlərində bu kvadratik tənliyi ixtiyarı x-lər üçün müsbət qiymət alır. Yəni ax kvadratı - 3ax + 9 müsbət qiymət alır nə deməkdir? Yəni 0-dan böyük olacaq. İxtiyarı x üçün, yəni x-in istənilən qiymətində müsbət olacaq. Tamam. İndi artıq Bilirsiz söhbət nədən gedir? Yadınıza gəlir, Minaya mənə bayaq sual verdi müəllim. 1-ci sual. 1-ci sualun tipidir. Kvadratik ıı, bərabərsizlikdir. Kvadratik bərabərsini nə vaxt müsbət olur bu kvadratik funksiya? Yəni bu form, bu deməkdir. Elə deyilcə olar. Bu deməkdir. Burda nə olacaq? a-sı müsbət, d-si isə mənfi, diskriminant mənfi. a-sını müsbət götürəcəksən, diskriminantı mənfi götürəcəksən. Burda a nədir? a. b nədir? b -3-a. c nədir? c 9. Gətirib indi yerinə yazacağam. Bax. Demə, diskriminant düsturunu tətbiq eləyəcəm. b kvadratı - 4 vur, * a * c < 0-dan. 9a kvadratı - 36a < 0-dan. Hər tərəfi 9-a böləcəm. a kvadratı - 4a < 0-dan. a-nı mötərizə xaricən çıxaracağam. İntervallar metodu eləyəcəm. Deməli 0 və 4 bu şəkildə 5 yerinə qoyanda müsbət, mənfi, müsbət. Bizdən hansı aralıq istir? Mənfi aralıq. Mənfi aralıq 0 ilə 4 arasıdır. Və biz aldığımız bu 0 ilə 4 arası olan cavab x-in cavabı deyil, ha, a-nın cavabıdır. Biz a-ya uyğun həll eləmişik. Şey Fikirləşəcəksən, bu a daxilində yazıram bura. Və biz bilirik ki a sıfırdan böyük olmalıdır. Bəli, 0-dan böyükdür. Yəni konkret desəm uşaqlar, bunları kəsişdirməlisiz. Baxın, ə, kvadrat formada dairə, düzbucaqlı forma dairə alırıq mə? Dairə aldıqlarımı siz kəsişdirməlisiz. Bu ikisinin də kəsişməsindən cavab olur 0 və 4. Aralığının aparamentin hansı qiymətlərində olacaq, deməli. Bu da cavab kartını necə verə bilərik? Hələ bu formada verib A variantı olacaq. Aydın olurmu sual? Tam hmm, keçəy növbəti suala. Bu 46 də eyni şeydir. Keçək 47-yə. Bunlar rahat suallardır. Bunların əvəlcərlərini yazmısınızsa, artıq bunlar sizə rahat gələcək. Deməli, məsələni açırsan, təşvişə düşmə. Məsələn hansı? 4x kvadrat + 4 - çıxılsın 9x + 2-ni göndərirəm sol tərəfə. Çıxılsın 9x - 2. 4x kvadrat - 9x Ə indi fikr verim bura. Müsbət 4 ilə mənfi 2-nin cavabı nə olur? Müsbət 2. Böyükdür 0-dan. Nə niyə yazırsız? Şu halları burada indi artıq qalanı bilirsiniz də, intervallar metodu tapa biləcəksiniz cavabı çıxacaq. Ə, yəni bərabərsizəcəksiniz də. Am burda ödəməyəndə, ha. Bunun bir dənə cavabını həll, bunun bir dənə x1x2-sini mən deyim tez. X1x2-ni həlləyin mən deyim tez. Diskriminantla. Sen bala internetin düzgün normal bir iki de bir, bir, de bir. bir iki tamam, de iki. yani bir, bir, bir de bir iki, i̇ki. Yani bir bir de bir bir iki, i̇ki. Yani bir iki bir iki bir iki de bir dörtte iki de bir iki de 2 Dostadır bir də nə hamı belədir? Belə almasanız 4/1-nəkidir. Bəli. Tamam, indi necə edəcəyiz? Baxın, intervallar metodu eləyəndə dinəy çəkirik ədəd oxumuzlu qeyd edirik 4/1-nə 2-ni. Ayırdıq hissələrə. 2-dən sonra 3 gəlir. Demə sıfırı qoyaq daha tez olsun. Müsbət, mənfi, müsbət. Bizdən 0-dan böyü yəraralığı soruşulur. Amma baxmış olaraq biz bizdən 0-dan böyük soruşur. Amma ödəməyən yazılıb. Onda biz 0-dan böyük yox. Biz nəyə axtaracağıq? 0-dan kiçik bərabərə axtaracağıq. Çünki ödəməyən deyir. Aydırılığını eləməyəcəm. 0-dan kiçik bərabər də buradadır. Yəni 4-dən 1-lə 2 alırıq da ha. Anladınız adamı istirəm. Ən böyük ədədi nə olacaq? 2. Yəni cavab olacaq ki Ay nə olur o? Sonra 48 eynisidir. 49-dan 1 onun xuar bir son olduğunu deyək. Demə, paraversinin ən kiçik müsbət tam ədədi ilə ən böyük mənbə tam ədədi. Yəni səs bunu həll etməliyəm. x kvadrat - 6x + 9 9 çıxılsın. Hamısını keçirsən bir tərəfə. Hamısını keçirdin bir tərəfə və başırsan bunu həll etməyə. x kvadratı - 6x 9lar gedir. Büyüdü 0-dan. Hər tərəfi 2-yə bölürəm, sadələşsin deyə. x-i qabağa çıxartsan və 0-dır, 1 də 3-də kökləri də. Kökləri də burada qeyd elədin, intervallar metodu, bəlkə Bizə nə deyir? E, 4 qoyanda olur müsbət, mənfi, müsbət. 0-dan böyü soruşdu, görürsünüz. 0-dan böyəradır. Buradır. Bizə nə deyir? Bərabərsinin ən kiçik müsbət tam ədədi. Ən kiçik müsbət tam ədədi nəcisdir uşaqlar? 4. Ən kiçiyi 4-dür müsbət tam ədəd olaraq. Və ən böyük mənfi tam ədəd nəcisdir? -1-dir də. Burda mənfidir. Mənfi -4-ün üstündən mənfi -1 gəlirəm, cavab eləyəcək 3. Aydındır? 40. Siz 51 yaza biləcəksiniz. Baxın 51-ə. A-nı kəçirsəsən bu tərəfə nə olacaq? A kvadratı çıxılsın, a kiçikli 0. Şərtin ödəyən a-lar üçün 3 + 4 ifadəsinin tam qiymətini tap. Biz əvvəlcə bunu həll eləyək, sonra keçib bura yazarıq. A-nı kvadrat məntəqə xaricinə nə olur? <coughs> a - 1 < 0-dan. Yəni bunların da ayrı-ayrı neyicəm 0-a bərabərləyəcəm, düzdür? Deməli 1-i 0-dır, 1-də 1-dir köklər. İntervallar metodu, 0 1 qeyd elədik. E, deməli müsbət, mənfi, müsbət. Zəhərəsən bu e, müsbət, mənfi, müsbət. Bunu sizlər eləyə bilirsən, yoxsa yox? E, i̇ndi öyrəndim məyə. Tamam. Deməli, 1-dən sonra 2 iki gəlir. 2-ni qoyanda qəbəran müsbət olur. Yəni bu da müsbət olur, bu da müsbət olur. Müsbət məsələdə yəni müsbət olur. Ona görə müsbət yazmışam mən. Sonra 0-dan kiçik bərabərliyi soruşur. 0-dan kiçik olan yerlər də bura da 0-la 1-in arası. Deməli, cavab oldu 0-la 1-in arası bu şəkildə. Yəni bizim a-nın cavabı budur. Yəni 0-dan, yəni a daxildir yazmışam. Yəni a-nın elə bir ki bərabərsizliyi 0-1 arasıdır. Bizə nəyə soruşur? 3 üstə gəl 4 anı soruşur. 3 üstə gəl 4 a. A'nın yerine yazacağız. 0, 1. 0, 1. Və bunu hesablayacağız. Bakın 4'ü vururam 0'a olur nə? 0. 4'ü vururam 1'a olur nə? 4. 3'ün üstünə gəlirəm bunu. 3'ün üstünə gələndə yenə 1, 1 gəlirəm. Bak 3'ün üstünə gəlirəm 0'ı 3. Üç. 3'ün üstünə gəlirəm 4'ü 7. Oldu 3, 7 aralığı. Bu 53 nömrəli sual. x < 0 olarsa bərabərsizliyini ödəyən y-nin ən böyük tam qiymətini tap. Gəlin əvvəlcə burdan x-i qabağa çıxardıq. X-i qabağa çıxardıq. Nə qaldı? 2y - 10 > 0. Sənə yazılıb ki, x < 0 olarsın. Yəni bu, uşaqlar, mənfidir. Bu mənfidir. Cavab isə müsbətdir. Onda onda 2y - 10-un cavabı nə olacaq? Yəni nə olacaq? Yəni, hansı işarə olmalı idi ki, düz olsun? Yəni sən mənfini gələn mənfiyə vurasan ki, cavab müsbət olsun. Onda 2y - 10 nə olmalıydı? Mənfi olmalıydı. 2y < 10-dan y < 5-dən bərabərsə y-nin ən böyük tam qiyməti nə olacaq? 4. Başa düşdüyünüz? Bu sualda belə. Kimin sual var soruşsun. Tanmayın soruşun. 54 nömrəli sual. Bərabərsizliyin ən kiçiyini alın. Bunu həll eləyəcək. Təbii ki, bu qrupları armaq lazımdır. Bu nədir? Bu belə olmalıdır. x - 3, x - 4 vuruqlara ayrılmış şəkildə. Aydın olur niyə belə oldu? Yəni x2 - 7x + 12 nə deməyidi? Bunu böyle yazardım. x kvadrat çıkılsın. 3 x çıkılsın. 4 x üstü egeli 12. Buradan x'i kabağa çıkartırım. Buradan 4'ü qabağa çıxardıram. x çık 3'ü qabağa çıxardıram. Kalır x çık 4. Yani bildiniz bunu. Haradan yazdım? Bunu demek istedim. Yani vuruklarını ayırdım da kısa desek. Ne olacak? x çıkılsın 4. Vurulsun x çık 3. Vurulsun x çık 4. Böyle sıfır. Artıq burada fikir verisik x-4-ün kvadratı alınır x-3 > 0-dan. Sonra nə edinizik? Deməli uşaqlar fikir verirsinizsə bu həmişə müsbətdir. Bu həmişə, çünki kvadrat var. Bu həmişə müsbətdir. Cavab da müsbətdir. Onda gələb bu da müsbət olsun ki, müsbət müsbətə dəyərsə müsbətdir. Amma yəni nə saxlanıram ki, x 4-dən fərqlidir x-inə 4 qoya bilmərəm. 4 qoysam cavab 0 olacaq. Amma cavab 0-a bərabər deyil, 0-dan böyükdür. Tamam. Bir də nə va zaman bunu həll eləyim. x-ı çıxılsın 3 böyükdür. 0 x > 3-dən. 3-dən böyük. Amma 4-ü götürə bilmərəm ha. Deyin bərabərsiz ən kiçiyi natural həlli ilə. Üçü adam məsələn bunu yazır, deyir cavab 4. Cavab 4 yazan yerdə elə orda bədbəxt olur da. Bunun ən kiçiyi cavabı olacaq 5. Get 4-ü götürə bilmirsən 5 olacaq. Əgər aralıq formasında yazsan, bax 3-dən böyük nə deməkdir? 3 müsbət sonsuzluq. Amma 4-ü götürənmərsən. Deməli 3-dən 4-ə birləşmə 4 müsbət sonsuzluq. Bərabərsizlik formasında yazsan, cavabı belə yazmaq o yazmalı olacaqsan. S40 55-in eynisidir. Bu 50 56-dan şoxal, bəlkə də bir dənəsini izah etmişəm, eyni sualdır. Amma iman dəyişmə ilə bunu da yazardı. Nəhsənə mənyoxsa ya. 0-u başırıq. 3x kvadratı üstəgəl 3 > 7x - 1-dən. Bərabərsizliyə ödəməyin ən kiçiyi yerdir. Hamısını keçirsən bir tərəfə. Birazdan şuralı şo proqram başlayacaq. Tam şəkildə xoşbəxt edəcəm sizi. Narahat olmayın. Necə vaxt sual-cavab olmur? Yəni bir iki dərs sual-cavab olmur. Bəzilərinizə yəqin ki, artıq uşaq özünüzü itirmisiniz ki, hə, rahatlığa düşmüsünüz. Yə, narahat olmayın, bu gün axşam mən bərpa eləyəcəm hər şey. 3x2 - 7x + 4 = 0. Arxasın bizdən ə, 0 bərabərinə düşə ola. Burada böyük də 0 yazmalıyam. Böyük də 0. Aha. Bizdən ödəməyən deyir. Əgər mən böyüyü axtarıramsam, onda ödəməyən nə olacaq? Ödəməyən nə olacaq? Mən 0-dan kiçik bərabər olacaq. Demə, mən bunu həll eləyəcəm artıq. Anlayırsınız nə demək istəyirəm? Anlayırsınızmı bunu nə demək istəyirəm? Başqa cür də izah eləyə bilərdim, sadə belə izah elədim. Yəni bunu həll eləyəsən intervallar metodu ilə cavabdır birbaşa. Yox. 58 nömrəli sualda eyni sualdır, amma istəyirsiniz gəlin bir göstəriş verim sizin üçün. Ödəməyəni soruşur. 0-dan böyüyü verib. Ödəməyə nə olacağını? 0-dan kiçik bərabər olacaq da. Yaxı artıq siz bunu həll edəcəksiniz. Bitdi bu qədər. Bunu həlllərə cavab tapaçsın. Aydın oğul, aha, yaxşı. Kimə aydın olmursa soruşsun. 59 nömrəli suala baxırıq. Bərabərsizliyin tam əllərinin cəmini soruşur. Uşaqlar, yəqin ki burada məsəl kimin ağlına gələr deyə bilər, desin görə kim ağlanacaq. Mən burda ikinci tərəfdən mənfini çıxartsaq x-6 olacaq da. Aha, birdən də ixtisar gedəcək, amma x-in 6 olduğunu qeyd etmək idi bir yerdə. Bəli, siz nə qədər 6 kimi yadda saxlayacaqsınız, yoxsa heç yox? Hə. 6 kimi. Sadəcə mən yadda saxlamırıq, çünki şərhə gedəcəm. Bəli, yadda saxlamaq lazım olar. Ə. Davam eləyəm. Nə işləyirəm? Nə işləyirəm? Burada bərabərlik yoxdursa, nəyə toxanırsan? Deməli uşaqlar, bəzilərinin burada ağlına pis-pis şeylər gəlir. Məsəl üçün 100% laçın ağlına gəlir sənin. Ay müəllim, burada elə mən bunu ixtisar aparım keçsin də, hə? Uşaqlar, ixtisar aparmaq cinayət olmaz. Qəti şəkildə. Deməli 2x - 5 x - 6 Burda indi mənfratlıq qabağa, bunların yerini dəyişdik. x-6 oldu. x-4, düzdür? İndi keçədirəm bu tərəfə. Keçədirəcəm indi bax. 2, əslində ixtisar olar. Amma ki, səhv elə, yəni ora diqqətli olmalısan, yadda saxlamaalısan, yadda saxlamamalsan belə bir kimi hallar var. Ona görə mənə qulaq as. Bunu gətirəcəm bu tərəfə. Olacaq üstə gəl x-6, x-4. Kiçik idrəvəən 0-dır. İndi x-6-nı çıxart mötərizə xaricinə. Nə qaldı? 2x-5 üstəgəl demək 2x - 5 + x - 4 < 0. Oldu x - 6 3x - 9 < 0. Çıx, bunu bunu, yəni bunu həlllə cavabdır. Bunu yenə intervallar metodu ilə həlllə cavabdır. Ayırın olur. Ayırı-ayrı sərhədləri tapırsan da. Müsbət, mənfi, müsbət sad olacaq 3-6 arasın. O danəsə də da 4 ilə 5 idi Bularını da. Bularının cəmi necədir? 9. Aydındır? Bu bir yox hələ. Ha buyur. Vuruq açmaq nə demək olar? Mörtərcəni vuruq açmaq? Bəli. Ya vuruq atmağı nəyəsən? Cinayətdir o. Yəni vuruq atmağı nəyəsən ki? Sən zətn axırdan sonra yenə gəlib vuruqların arasında. Sən yəni, vuruq atsən belə təsərrüfat axırda gələn vuruqların arasında. Yəni cəb x1x2 artıra istədim. Çünki kvadratik tənlik olacaq. Başqa nə edə bilər? Deməli, burada mənfiyi qabağa çıxartdıq x-6 kimi yazdım bunu. Yəni artıq onu silib bura formatı yazacağam, eyni formatı. Bunu burdan siləcəm artıq. Bunu burdan siləcəm, qabağa mənfi çıxar gedəcəm. Digər formatda isə belə oymolar, rahat çəkildi. X çıxartları ixtisar apararım. Amma baxıram, mən bunları ixtisar aparanda nə itirəcəm? samvarı ixtisar aparanda samvarı ixtisar aparanda axı sən x-in qiymətində 6-dan kiçə ədədlərdə sən kökü tirə bilərsən burada. Yəni işarə burada problem yaradacaq. Ona görə ixtisar aparmaq olmaz. Elə mən izah etdiyim kimi yazırsınız. Yəni ikinci yol məsləhət deyil. 60 nömrəli sual olaraq ən mən deyən taktikanı elə yarasınız. Gəldik ən axırıncı sual 61. 61-i kim tapsa kim tapsın. Ona bir dənə Bir cazadan on az edəcəm. Yəni cazalı olduğu vaxtda bir cazadan azı dolur. Çimtapaza məndə. İkinci görə müəllim, e, cənabam. Yox, dekabr o, dekab o ümdüniyyə xoşbəxtlik gününə aidd deyil o cazad. Yəni o cazadan yox, o elə bir cazad ki, o müqəddəsdir o. Onu biz nə ilə müqayisə edə bilmərik. Yaxşı bəndir. Məsəl <laughs> <laughs> üçün bu gün sual-cavab eləyəcəm. Məsə axşam caza versəm Kazdan 5 dekabr Şu yazın görürsünüz bunu? 5 dekabr ilum dünya hoşbaklı günü. Benim yazak soru <laughs> ya, size? Yo yazabilirsiniz Bir fikir gelir alırsam. Yoksa izah edeyim. və diskriminantı 0-dan kiçik götürüb eləmir olar. Bax, mən deyim, yəni çox uzaqlara getmək lazım deyil, şolaq. Patdı çünki burada şərt yoxdur. Düşüncü bunların heç birini görmürsən. Sən bunu necə həll edəcədin? Nə deyəcədin? So, yəni burada ağlıba nə eləyəciz? İntervallar metod eləməyəcəydik ya? Hə? Yəni x1, x2-ni tapacaq idin. Hə? Sonra intervallar metodu ile Ne bu şekilde? Yani x1 x2 bu şekilde ile x1 üstte x2 buradan etseydim. K. x1 vurulsun x2 etseydim. M. Aydın onu demek etseydim. Ve burada hansı alacaklar? Ben far alayım. Şimdi bak. Sən deyirsən ki, bərabərsizliyin həlləri x7-dən böyük olacaq. Onda Yaxı yəni, ha, diqqətən. Sən yazıb ki, bərabərsizliyin həlləri çox ehtərallığıdır. De deməli, uşaqlar, baxın burada 0-dan kiçik dediyinə görə Deyil, Deməli, cavab. Hesablama deyirəm bir dəqiqə. Deməli, bu 2-5-dir ki, deməli, bunlar 2-5-dir, səndən 2-5 aralığını götürüb cavab kimi onu götürürsən. Yəni bu bərabərsizliyi həll eləməsən, düşün ki, cavab 2-5 aralığa alınmısan. Yenə yəni, burada x1 2-dir, 2 demək x2 5-dir ki, sən bu aralığı almırsan dağ? Çünki cavab çıxma axı bura. Bu cavab da x1 x2 arasında çıxırdı, havada çıxmır ki. Deməli x1 nədir? 2, x2-də biz 5. Tamam bura qədər. Bura qədər tamamlandı, sonra duqlağəsını. Deməli, burada k n var. Demək k bərabərdir? n-ə bərabərdir. 2+5=7, m nədir? Bəs 10. Deməli burada artıq nə var? X > 7, yəni k-nın yerinə 7, m-nin yerinə 10. X < 2-dən böyük, 10-dan. Bu da 2qat bərabərsizlik deməkdir. Yəni x x 10-dan böyük, 10-dan kiçidir, 7-dən böyükdür. Parametrlər nə olar? 8, 9. Bunların cəmi soruşur 17. Aydın oldu? İzəyləyim oxşarını Yakışıyor. 60'ını izah edeyim mi? İzah isteyenler size saat koysun diyorum. İzah isteyenler size saat koysun. İşte Starnışlıyız. də biz bu bərabərsliyi həll eləmişik, cavabı bu çıxıb. Biz də bu bərabərsliyi həll eləyəndə yəni a doğru çəkirik, burada x1 x2-ni qeyd edirik və bu şəkildə ayrırıq ə, intervallar metodu ilə. Deməli, bax burada deməli 2 mənfi sonsuzluqdan 2-yə qədər, deməli bu ikidir. 6-dandan da müsbət sonsuzluğa. Deməli bu hissələr müsbətdir ki, müsbət aralığı götürməsəm. Deməli bu hissə mənfidir. Yaxşı, bu da lazımdır. Əsas biz burada nəyi bilməliyik? Biz bilməliyik ki, Yəni bu bərabər bu bərabərsiz x1 x2-si bunlardır. Onda Viet teoreminə görə x1 üstə gel x2, x1 vurulsun x2 nədir? x1 üstü x2 nəcə yani edir? 8. 2 ilə 6 8 edir yani. Yaxşı, x1 vur x2 nədir bəs? 12. Buradan indi x1 üstü gəl x2 kadı da Viet teoreminə görə m-dir. Burada baxırsınız. Demə x böyüdü nədan 8-dən, x kiçidi nədan 12-dən. Bu nə deməyidir? X Yəni bunu biz düzəltcək, düzəltcək. 8-dən böyük, 12-dən kiçik. 8-dən böyük, 12-dən kiçik. Arada nə var? 9, 10, 11. Bunların cəmi nə çəyəcək? 30. Başa düşürüy? Gəlim. сорок